Assalamu alaykum. Uca Allah Tala dualarımızı qəbul eləsin. Uca Allah Tala günümüzü, gecəmizi xeyirli bərəkətli eləsin. Uca Allah Tala bizlərin dualarımızı qəbul etməklə biz acizləri həmişə sevindirsin. Gözəl bir söz oxudum. Kulləma kanər insan muvhidən mukhlisən lillahi ayr bin insan təvhid ehlidir yalnız Allahdan istəyir yalnız Allaha dua edir Allahə şərik qoşmur mukhlisən lillahi əməllərini yalnız Allahın razılığını qazanmaq üçün edir kan əksər itmənanən və saadətan o insan ən çox xoşbəx olan qəlbi rahat olandır kulləma kanə bəidən anillahi nə qədər ki Allahdan uzaqlaşırsa bir insan kanə əksər O zaman deyir: ən çox ədir qəlbi sıxlandır, zəralət, heyrət içərisindədir, şək-şübə içərisində yaşayandır. Allah tə Qurani-Kərimdə En'am surəsi 71-ci ayədə buyurur: "Qul anad'u min dunillahi ma la yanfa'una wala yaduruna." deyçi onlara biz Allahı qoyub bizə fayda verə bilən, fayda verə bilən, nə də zərər verə bilənlərdən mi kömək istəyə yardım diləyək? Wa nuradu ala aqabina. بعد ائذ هدانا الله الله تبارک و تعالی bizə hidayət verəndən sonra biz üzmü çevirək Allahın hidayətindən Allah təala Qurani-Kərimdə buyurur həmçinin ayənin davamında kellede istehvahtu istehwatuhu şeyatin fil ard hayran yoxsa o kəslərdən mükolar ki, ki şeytan onlar üzərinə hakim olub şeytan onları azdırıb yer üzərində heyran zəralət içərisinə dolaşırlar ona görə də çalışma lazımdır. Hər zaman dua Allah təala'dan dua istəmək lazımdır. Hər bir şeyi Allahdan istə. Allah təala'ya heç nəyə şərik qoşma və bil ki, Allah təalanı vasitə qoşulma ehtiyacı yoxdur. Ya Allah deyərək ancaq Allahdan istəməyə olar. Ya sözü çünki nidadır, çağırışdır. Allahdan başqası üçün bu sözü istəmək doğru deyil. Hər zaman ya Allah deyərək uca Allahdan istə. Çünki Allahdan başqa Allahın yaratdıqları Onlar da zəyif bir məxluqdur. Nə qədər insan salih olsa da, sonunda insandır, bu dünyadan köçüb gedir. Daimi qalan, əbədi qalan isə uca Allahdır. Hər zaman ya Allah deyərək, ancaq uca Allahdan istə sənə olan ibadətlərini yalnız Allah üçün elə görəcəksən, qəlbin nə qədər xoşdur, saadat, xoşbəxtlik içərisindəsən. Amma nə qədər ki Allahdan uzaqsan, Allahı qoyub sənə gücü yetməyənlərdən istəyirsən, o qədər də heyrət içərisində olacaqsan. O qədər zərarət yaşayacaqsan, qəlbində heç zaman rahatlıq hiss etməyəcəksən. Həqiqətən də belədir. Həqiqətən də belədir. Allah tə buyurur Qurani-Kərimdə: "Fəfirru ilallahi" Zariya surəti 50-ci ayədə: "Allaha tərəf qoşun, Allaha tərəf qaçın." Həkədə "yatma innul mu'min" Mömin bax belədir rahat olur. Mömin bax belə rahatlıq tapır. Mömin ancaq belə rahatlıq tapar. Allah tə nə deyir? "Fəfirru ilallahi" Allaha qoşun. Çünki mömin bilir ki, bir müsibət baş verəndə, bir sıxıntı baş verəndə, bir sıxıntı olanda ancaq Allaha tərəf qoşmaqla, Allaha tərəf qaçmaqla insan rahatlıq tapa bilər. Fa'amma fi alami al-ashqiya, amma badbəx insanlar isə Allaha tərəf deyil, Allahdan başqasına qaçırlar. Sonunda nəyən illər? ancaq küsran, zəra, zəlalət və sonunda qəlbi daralır, yenə də artır və həftəki haramlara qaçırlar. Çünki o rahatlıq hiss etmirlər. Allaha qaçmadığı üçün, Allah tərəf qoşmadığı üçün qəlbində darlıq var. Ya gedir bu darlığı aradan qaldırmaq üçün haram, zina, içki, pis işlərlə məşğul olur. Amma çünki Allah tərəf qoşsaydı, əlbəttə ki, o zaman Allah onları qoruyardı. Fə ayne yəzəbûn? Hara gedir bu insanlar? Hara gedir bu insanlar? Rəbbinizə tərəf qoşun. Gözəl bir söz. Bir insanın Allah Taala'dan istədiyi ən böyük dua bilirsiniz nə olmalıdı? Allah Taala'dan istədiyi bu dünyada rida-hu, Allah razılığını qazanmaq. Hər zaman dualarındadır ki, "Allahım, sən məndən razı qal, mən də rəzi sal. Və neilü mahabbati, həmçinin Allahın sevgisinə nail olmaq." De görə də, bimsən məni, mən sənin sevginə nail olmaq istəyirəm. Sənin sevginə nail olan əməllərə yönəltməli. Qoru məni. O zaman görün o insan necədir rahatlıq tapacaq. Ona görə də Allah təala bizləri eşidib faydalananlardan eləsin. Allah təala bizləri qorusun. Hər zaman gözəl bir faydağın doxuyum. Hər zaman deyir, ətrafında olanlara bax. Hər zaman ətrafında olanlara bax ibrət götür, ibrət çıxar, Rəbbinə çoxlu dualar elə. Allah təala vermiş nemətləri yadına sal. O zaman qəlbin rahat olacaq. Allah təala bizləri eşidib faydanlılardan eləsin. Allah təala bizləri həqiqi mənada ondan yardım diləyən, ondan qorxanlardan eləsin. Qəlblərimizi islah eləsin. Ailələrimizə sevinç, bərəkət versin. Dualarımızı qəbul eləsin. Amin.